Aniden döydü Əlinin qapısının zaltı xarab və Peyğəmbər qızı səsləndi ona, verdi cavab. Dedilər, söylə ərin hakimə beyət eləsin. Dedi, hakim ki ərimdir, kimə beyət eləsin. Dedilər, ümmətə rəhbər seçilib, qüdrəti var. Əlidən qeyrilərin xəlifəyə beyəti var. Dedi Mövla, dedi öndər, dedi sərvər, Əlidir. Kimə rəhbərdir Peyğəmbər, ona rəhbər Əlidir. Dedilər, beyəti yoxdur Əlinin, tənhadır. Dedi, tənha nöş olur, Fatiməyə Mövladır. Dedi, fikr eyləmə, ordun Əliyə vahimədir. Əlinin ordusunun tən yarısı Fatimədir. Dedilər, aç qapını, yoxsa bura od vurarıq. Əzrail ağır eləyən darvazanı yandırarıq. Qapıya od vurulan vaxtda hərarət qopdu. Aman Allah, nə müsibət, nə fəlakət qopdu. Arxadan qoymadı tərpənməyə divar xanımı. Nə yaman yar elədi qapıda mismar xanımı. Əlinin qolları bağlı aparıldı saraya. Yığılıb etdi tamaşa hamı bu hayharaya. Bir Yahudi isə kənardan gözü yaşla doldu. Dodağı əsdi, əli titrədi, rəngi soldu. Dedi, mən İslamı qəbul edən insan oluram. Deyirəm kəlmə şəhadət və müsəlman oluram. Dedilər, söylə səbəb nədir bunu iqrar elədin? Nə səbəbdən axı öz dinini inkar elədin? Dedi, mən Əlini Xeybər döyüşündən bilirəm. Darvaza qaldıran əllərdir mübağlı görürəm. Bu o Xeybər qapısını qaldıran əllərdə əgər xırda zəncirləri bir qıra bilməzmi məgər? Dedi, mən dərk edirəm ki, bu kəsin hər səbəbi, kədəri, həm də sevinci, mərhəmətlə qəzəbi hamı Allahına xatir olunan adətdir. Bu kəsin beyəti Allahına düz beyət.